Azərbaycan bu günlərdə çox önəmli günlərini qeyd edir. 106 yaşına qədəm qoyan Azərbaycan ordusu və Azərbaycan polisi 44 günlük müharibədə canlarından keçən şəhidlərimizin xatirəsini anaraq, qazilərimizə can sağlığı arzu edərək 106 yaşının heybətindən bəhs etmək istəyirəm. Xüsusən də məqsədli şəkildə Daxili İşlər Nazirliyinin hədəf alındığı bu günlərdə danışmaq lazımdır, susmaq yox. 3 polisimizin şəhid edilməsi üzərindən qurulan çinkin kampaniyanın arxasında əsas məqsəd kimi dayanan proseslərdən danışmaq lazımdır. Qaranlıq pərdənin arxasından nələrin baş verdiyini bilgisiz, bəli, çox uzağa getmək və yerdə qalan məsələləri xırdalamamaq üçün bilgisiz deyib ötüşdürdüyüm cəmiyyət üzvlərimizin, vətəndaşlarımızın məlumatlandırılması vəzifə borcumuzdur. Söhbət Azərbaycan mediasından gedirsə, bu istiqamətdə ən böyük məsuliyyət mətbuatın üzərinə düşür. Elə bir növ günahkar deyilə mətbuatımızın özüdür. Bilirəm, böyüklərimiz vaxır və məhz onlardan üzr istəyərək çox məsələni sərt dilə gətirəcəm. Yer gəlmişkən, altını düzərək qeyd eləmək istəyirəm ki, mənə görə böyük, axsaqqal, ağbirçək hesab elədiyim şəxslər yaşından başından asılı olmayaraq, qeyd-şərtsiz bu xalqın, millətin, vətənin, dövlətin və dövlətçiliyin təəssüb keçdiyini çəkən, baş verən hadisələrə çayxana ritorikası ilə yanaşmayan, həqiqətlərə həqiqətin gözü ilə baxan, hay-küy-küy bir neçə kimliyi bəlli olmayan şəxslərin xoşuna gəlmək üçün pafosa yol verməyən gənclərin düzgün istiqamətləndirilməsində öz məxsusi rolu olan şəxslərdir. Dedim axı, mətbuatımız hər bir media nümayəndəsi bu məsələdə Daxili İşlər Nazirliyi timsalında dövlətimizə uzanan dilin səbəbkarlarıdır. Bugün efirlərdə, saytlarda gündəm kimi sırından üzdən İraqların reklamını aparan mətbuatımız günahkardır ya yox. Həm də mətbuat ona görə günahkardır ki, başqa dövlətlərin mediasında güc strukturlarının keçirdiyi bütün uğurlu əməliyyatlar bəhbəhlə işıqlandırılsa da, bizim ölkəmizdə bu xəbərləri az qalsın can çəkişə-çəkişə ötəri informasiya xarakterli verirlər. Hansı ki, hər bir əməliyyatın keçirilməsi üçün gecəsini gündüzünə qatan daim axtarışda olan polis əməkdaşlarının nə qədər əziyyət çəkdiyini çoxumuza bəlli deyil. Məsələ bundadır ki, bilənlər də susur. Çox təəssüf. Bilirsinizmi, 3 şəhidimizin niyə bu qədər gündəm olması maraqlıydı? Niyə Daxili İşlər Nazirliyi hədəf seçildi? Bu kampaniyanın başında duranların eyni mərkəzdən idarə edilməsini anlamaq üçün xüsusi qeyri-adi bilik və bacarığa sahib olmaq lazım deyil. Avropada yaşayan bir neçə başpozuq dəstənin məsələni necə manipulyasiya etməsi artıq hamıya aydındır. İndi bu başpozuqlara çox cavab vermək istəmirəm. Keçən dəfəki verilişimdə yetərincə onlara aydınlıq verdim və zaman da bunu sübut elədi ki, onların cəmi bir neçə cümləli canı var. Onlar zaten ofsaytdə qalıblar. Oyun isə meydanda, meydançada davam edir. Səs komandasının atdığı hər bir ötürmə öz yerinə çatır və vurduğumuz zərbələr dəqiqdir. Biz bugünə və gələcəyə baxırıq. Bugün ölkəmizdə COP29 beynəlxalq böyük tədbirin keçirilməsi nəzərdə tutulur. Belə bir vaxtda məhz Daxili İşlər Nazirliyinin hədəf seçilməsi üzərində dayandığımız şübhələri artırır. Hər vəçilə polisimizi ləkələmək istəyənlər isə keçmişi xatırlamaq lazımdırsa, xatırladarıq. İkinci Qarabağ savaşı günlərində Daxili İşlər Nazirliyinin hərbi hissələri millətimizin və dövlətimizin tarixində həddən ziyadə önəmli mərhələdə düşmənə qarşı amansız döyüşlərdə şücaətlə döyüşürdülər. Azərbaycan ordusu həmin günlərdə güllə yağışının altında Qarabağ arzusu ilə irəliləyirdi. Ordunun müzəffər sıralarına xas polada çevrilmiş səflərinə könüllülər və səfərbər edilənlərlə bahəm polisimizin say seçmə mənsubları elitar hissələrə qatılmışdılar. 932 nəfər əməkdaşı şəhid, 681 nəfəri qazi, eyni zamanda 67 nəfər əməkdaşı milli qəhrəman adına layiq görülən Azərbaycan polisinin bugün yaradılmasından 106 il ötür. Vətən müharibəsindən sonra işğaldan azad olunmuş ərazilərdə dövlətimizin başçısının fərmanı ilə Azərbaycan Respublikasının inzibati ərazi bölgüsünə müvafiq olaraq yaradılan və hər rayon üzrə xüsusi idarə etməni həyata keçirən müvəqqəti komendantlıqların fəaliyyətinin təşkilinin Daxili İşlər Nazirliyinə həvalə edilməsi Azərbaycan polisinə göstərilən yüksək etimadın daha bir göstəricisi oldu. Ölkəmizin bütün ərazilərində, o cümlədən işğaldan azad olunan şəhər və rayonlarımızda bu mühüm məsuliyyətin öhdəsindən layiqincə gələn Daxili İşlər orqanlarının əməkdaşları göstərilən etimadı doğrultmaq üçün gecə gündüz uğurla xidmət aparırlar. Xidməti fəaliyyətin cəmiyyətin maraqlarına tam cavab verməsi qabaqcıl beynəlxalq təcrübəyə uyğun qurulması məqsədi ilə müxtəlif fərman və sərəncamlar imzalanıb. O cümlədən, Nazirliyin strukturunun və normativ hüquqi bazasının təkmilləşdirilməsi, maddi-texniki təcrizatın yaxşılaşdırılması, şəxsi heyətin sosial müdafiəsinin və demokratik cəmiyyətdə polisin rolu haqqında məlumatlandırılma işinin gücləndirilməsi üzrə tədbirlər görülüb. Azərbaycan polisinin gücü, maddi-texniki bazası, ictimai sayışın, qanunçuluğun və hüquqi qaydasının qorunması dəqiq təşkil edilmiş sistemi peşəkar kadr korpusu formalaşdırır.
polis əməkdaşları qanunun keşiyində dayanırlar. Polis əməkdaşları cinayətkarlığa qarşı mübarizə aparırlar. Onlar öz həyatlarını risk altına qoyurlar və vətəndaşlar bunu unutmamalıdır. Dövlət başçısının diqqət və qayğısı sayəsində davam edən bu inkişaf və modernləşmə vətəndaşlarımızın qanunla qorunan hüquq və mənafelərini etibarlı müdafiə etməyə, cinayətkarlığa, onun transmilli mütəşəkkil növlərinə qarşı mübarizədə adekvat cavab tədbirləri görməyə tam imkan verir və Azərbaycan polisi güclü maddi texniki bazası, ictimai əsasın, qanunçuluğun və hüquq qaydalarının qorunması üzrə dəqiq təşkil edilmiş sistemi və peşəkar kadr korpusu olan vahid mərkəzləşdirilmiş hüquq mühafizə orqanıdır. Bu inkişaf modernləşmə vətəndaşlarımızın qanunla qorunan hüquq və mənafelərini etibarlı müdafiə etməyə, cinayətkarlığa, onun transmilli mütəşəkkil növlərinə qarşı mübarizədə adekvat cavab tədbiri görməyə tam imkan verir. Milli maraqları, dövlətçilik mənafeləri daim uca tutan Daxili İşlər Nazirliyi orqanları Azərbaycan Respublikasının Prezidenti Silahlı Qüvvələrin Ali Başkomandanı İlham Əliyevin ölkəmizin davamlı inkişafı naminə həyata keçirdiyi mühüm tədbirlərə, vətəndaşlarımızın təhlükəsizliyinin təminatına, asayişin qorunması işinə bundan sonra da layiqli töhfələr verəcək. Çünki bugünkü Daxili İşlər Nazirliyinin memarı General Polkovnik Ramil Subuvdursa, yenilənmə və islahatların təkan verici qüvvəsi Cənab Nazir Vilayət Eyvazovdur. O, Daxili İşlər Nazirliyinin saat mexanizmi təki fasiləsiz fəaliyyətini təmin edib, metafora təsadüfi deyil və gəlişi gözəl təhkiyə sayılmamalıdır. Azərbaycan polisi ölkədə kriminalitetin qarşısını qabaqlayıcı tədbirlərlə alan unikal sistem yaradıb. Həmin sistem ölkənin dövlətin etibarlı işlək stabil dayaqlarından biridir. Belə bir dövrdə belə bir peşəkar sistemə qarşı ləkə qəbul edilməzdir və Azərbaycanın hər bir fərdi buna cavabsız qalmamalıdır, susmamalıdır. Bütün planları fiyaskoya uğrayan erməni pərəsləri isə tarix özü cəzalandıracaq. Qanun keşiyində dayanır, onlar təhlükəsizliyi təmin edirlər və onlar öz həyatını risk altına ataraq Azərbaycan dövlətinin rahat yaşamasını təmin edir. Bu gün də demək istəyirəm ki, polis orqanları bütün hərəkətlərini qanun çərçivəsində aparırlar. Bütün qanunsuz hərəkətlərə öz layiqli cavabını verirlər və verəcəklər və heç kimdə şübhə olmasın ki, əgər kimsə yenə də bizim gücümüzü sınamaq istəsə, öz layiqli cavabını alacaqdır.